Şəkidə baş verən yanğında 10 baş malqara tələf olub. Aşağı daşağı kəndində Eyvaz Bayramova məxsus ümumi sahəsi 84 kvadrat metr olan tövlənin yanar konstruksiyaları və damda yığılan 6 ton otdan 3 tonu yanıb. Yanğın zamanı 2 baş iri buynuzlu, 8 baş xırda buynuzlu heyvan tüstüdən boğularaq ölüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Şəki rayon dövlət yanğından mühafizə hissəsinin texnikaları və canlı qüvvəsi sərb olunub. Yanğının digər ərazilərə keçməsinin qarşısı alınıb. Hadisənin hansı səbəbdən baş verməsi isə hələlik məlum deyil. Mən çöldə idim, çöldən gəlsəm gördüm ki yanır. İçəridə heyvan vardı, çıxarda bilmədi. Üçü özü kəndirini qırdı, çıxdı. Xırda heyvanlarım yandı, otum yandı. 400-ə yaxın otum vardı üstündə. Başqa heç nə gördüyüm budur. Nədən düşdü bilmirəm onu. Heç nə çıxara bilmədilər, iki dənə dana çıxartdılar. Bir vedə su taxmırıq ki, ha bura tökək. Qonşudan bir vedə gətirir, o biri qonşudan bir vedə gətirir, ondan da nə söndürəsi? Ancaq qonşuya keçməsi, o tərəfi su sərtdilər ki, qonşuya keçməsi. Elə bir vedə su tapmadıq bura tökməyə. Biz yanğın çıxan vaxtı orada oturmuşduq, çayçı var orada. Heç 2 dəqiqə çəkmədi, 2 dəqiqə ərzində biz bura çatana kimi bütün yandı, qapı açıldı, 3 dənə çərdən dananın özünün, heyvanın kəndiri qırıldı, çıxdı, qalan hamısı çərdə yandı. Bəli, yəni 15 dəqiqənin içində yandı, kül oldu hamısı. İlqar Eşəroğlu, Elyana Süleymanova, Samir Rəsulov, Şəki.